6 yaşımızda. Məhlənin oğlanları yığışırdı, oğlanların da dostları gəlirdi başqa məhlədən. Biz də qıçımız qıllı-qıllı, yubqalarımızı giyinirdik. Girirdik qızlarla qol-qola. Məhlənin başına, bu başına, o başına, bu başına, o başına. Kimin başına gəlib, siz Allah. Bilmirdik nə danışırdı, qol-qola ismi çıxı-çıxı-çıxı. O başa, bu başa, o başa, bu başa. Özümüz oğlanlara göstərirdik, Quranan da olsun. Nə bilib, baxışırdıq, onlar bizə, biz onlara. Onda çox cındır qızlar olmuş o, neysə. Olub sizə də. Maraqlı olur, hə, man. Mən ortada qaldı, dedim, anam mənə döyürdü. Kim sənin qız başıma, qıllanmayıb, oyunu yerə salıb. Döyürdüm məhlənin qızlarını. Gec idim də, hamı ilə dalaşırdı. Olur. Sonra şeydi, məhləmizdə gəlinlər gəlirdi, uşaqlar olurdu. Başqası oynadanda uşağı əsəbləşirdim, gedib gəlin danışdırmırdım. O uşağı mən oynadırdım, indi uşağı gedirsən başqa, o bursu qıza verdim, sən oyna, sifət zat edirdim, danışdırmırdım. Uşağa da sifət edirdim, ey körpə uşağa, ki sən mənim oynamırsan. Çünki mənim başıma da orada çatmırmış eləmlə. Və Quran haqqı incirdim uşaqdan.